Elena göre çok genç yaşında aşık olmuşuz. Mən? Bəli, ilk sevgini neçə yaşında yaşamışsınız? Allah haqqı, mən gənc yaşımda mənə aşıq olmuşam. Mən heç vaxt aşıq olmamışam. Mən sənə söz deyirəm. Nə var ki, bir yandırım özü. Bu bərəkət haqqı, Allah haqqı. Qadınlar sizə görə özün yandırır. Arı yandırıb da qız vaxtı, uşaq olmuşuq. Hələ, mənim olub haradasa 18, 19, 20 yaşım təxminən. Doğar bir də, boşum. Sonra əskərdə gəldim, biraz ağırlandım mən. 1-2 ilə orada çəkdim, əskərdə gəldim. Sonra da 73-də də evləndim, 74-də qızım oldu. Deyə mənim qızım. Həyat yoldaşı və qızı. İlhamənin dayısı qızı. Hələ, çöyür üzvür, ağac oyun. Allah var eləsin.